Allah Taala'nın kitabınla daha çox maraqlanmalıdır mömin. Mömin Allah Taala'nın kitabını unutmamalıdır. Yəni Quran heç olmasa gün ərzində mütləq mushafə baxmalıdır, mushafə. Yəni əzbərdən deyil, mushafdan oxumalıdır. Yəni bunun təsiri böyükdür insana, insanın həyatında. Yəni insan mütləq, yəni görürsən çox təəssüflər olsun, bəzilərimiz həftələrlə Quran açmırıq. Həftələrlə 10 gün, aylarla kitab oxumur. Yəni mushaf Allahın kitabını oxumur və sonra da zəifliyindən şikayət edir ki, iman zəiflədir. Allahın kitabını oxumayan insanın İmanı zəif olacaq. Allahın kitabını oxuyan insanın imanı güclü olacaq. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm deyirdi ki, "İqra'ul Qur'an, Qur'anı oxuyun. Və innehu yəti yawməl qiyamə şəfiən li əshabihi." Çünki Qur'an qiyamət günü sahibi üçün şəfaət olaraq gələcək. Yəni kim ki onu oxuyub, Qur'an qiyamət günü onlar üçün şəfaətçi olaraq gələcək. Və misal üçün Peyğəmbər sallallahu əleyhi və səlləm başqa hədisdə deyir ki, "Və məcəmə qavmun fi beytin min buyutillah." Elə bir qəvm yoxdur ki, Allah Taala'nın evində, məscidlərdə otursun. Yətlunə kitəballah. Allah Taala'nın kitabını oxusun. Və yətədərasunəhu beynəhum. Və özləri arasında onu öyrənib öyrətsinlər. İllə nəzələt aleyhimussəkinə. Onlara sükunət nazil olar. Və qaşiyyətuhumur rəhmə. Və onları rəhmət bürüyər. Və həffətuhumul mələikə. Və mələklər onları əhatəyə alar. وَذَكَرَهُمُ fimen عِنْدَهُ Və Allah Teala o insanları öz yanındakıların yanında zikr edər. Allah Teala o insanları öz yanında olanların yanında zikr edər. Və başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, مَنْ قَرَى حَرْفًا مِنْ كِتَابِ اللّٰهِ فَلَهُ بِهِ حَسَنَ Kim Allah Teala'nın kitabından bir hərif oxuyarsa, onun üçün savab vardır. Yəni bir hərifdə 10 savab var, qardaşlar. Bir hərifdə 10 savab var. Və başqa hədisdə buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem İnna Allaha yarfa'u bi hadzal kitabi aqwaman və yad'u bihi axirin. Allah Taala bu kitabla bəzi insanları qaldırır və bəzi insanları alçaldır. Kim ki oxuyur, əməl edir, Allah Taala onları ucaldır. Kim ki oxuyub əməl eləmir, Allah Taala onları alçaldır. Və məqsəd də necə qeyd etmişəm dərslərdə boş quru oxumaq deyil, qardaşlar. Yəni bəzilərimiz görürsən açır, fəhimsiz tədəbbür etmədən oxuyur. Yəni bu məqsəd deyil. Yəni Quranın oxumaqdan məqsəd, ümumiyyətlə yəni Quranın gəlişində məqsəd tədəbbürdür. Allah Taala buyurur ki: "Kitabun anzalnahu ilayka mubarak." Bu sənə nazil etdiyimiz kitab mübarəkdir. "Liyəddəbbəru ayatihi." Onu nazil etdiyi ki, ayətlərini tədəbbür edəsən. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm deyirdi ki: "Vaylun limən qara'aha və lam yetefəkkər biha." Vay olsun o insana ki, Quranı oxuyur, onu təfəkkür eləmir. Vay olsun o insana ki, Quranı oxuyur, lakin tədəbbür eləmir. Ona görə sələflər deyirdilər ki, rəkətəni fi təfəkkurin xeyrun min qiyami leylətin bilə qalb. İki rükət mənim üçün tədəbbür edərək oxuduğum Quran namaz qılmaq xeyirlidir, yəni bütün gecəni təfəkkürsüz namaz qılmaqdan. Yəni məqsəd başa düşməkdir. Məqsəd başa düşməkdir, sürətli oxuyub qutarmaq deyil, qardaşlar. Sürətli oxuyub qutarmaq deyil. İhlasla.com saytı tərəfindən təqdim olundu.